Salamlar, vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmişəki kimi bu gün yenə bəzi məsələlərə toxunmaq istəyirəm. Hər gün biri bu məmurlardan biri qatılıyır da, zor deyil ki. Deməli, köhnə ex-deputat Lənkərandan seçilmiş, əslən Lənkəranın Vilvər kəndindən olan Hadır Rəcəbli. Buradan üzümü tuturam. Hadır Rəcəbli, sənə bir başındakı ağ tüklərə baxırsan, bir ağ saçlarından utanırsan, o cümləni işlətmirsən. Kiməsə bu yaxınlarda bir ayda ya bir ayında öz söhbətidir, müsahibə vermişsən, demirsən, posta olan əskəriyə gedən saldat orada ölürsə, bunu belə işlətmək lazım deyil də. Əskərlikdə də borcu da ölüb də. Mən üzümü tuturam sənə. Qatıq. Sən necə posta ölən, səngərdə ölən, əskərliyə gedən əskəri belə böldürmək lazımdır. Ölüb də. Yaxşı. Bu nə tər olur? 21 iyun oğlun Vüsal Energetika Nazirinin müşaviri olur. Gedəydi də Qarabağa, gedəydi posta. Allah bizim şəhidlərə qəni-qəni rəhmət eləsin. Rəhmətə gedəydi. Sən də deyəndin, ölüb də, əskərliydi, getdi posta öldü də. Elə sözü deyərsən etsən. Etsən gör oğlu, nəyin ki Qarabağa bu biləzərdən qırağa çıxmağa qoyarsan, ay şərəfsiz, ona sözü işlətmirsən. Bu necə olur? Qanun arasına öz əqidə dostun, özün kimi biyvəc, özün kimi bir şərəf, özün kimi haqqı yiyən, özün kimi nanəcib, özün kimi bir qeyrət, bu sənə aiddir şərikinə. Amma ona tək deyəcəm. Azərbaycanın qatı düşməni, oğraş, bir qeyrət, gözü ilə görən bir şərəf, Ramiz Mehdi qanun arasına girdi ya. Qızına, nəvəsinə toyu, bütün aləmi bürüdü. Əbbi qeyrət, ayın 20-si avqusta, oğlun ayın 21-i iyunda müşavir oldu Vüsal. Oğlun da, sonra da ayın 20-si bu koronavirus dövründə oğluva güclü təmtaralı töylədin. Özün də işlətdin ki, əşi 7-8 nəfərdir, amma baxdın ki, restoran dolu idi. Səni kimləri milli məclis oldu? Səni kimləri ki olsun bizim başımıza? Səni kimi bu bir ikisindən başqa bu oğraş deputatlar Azərbaycan evini yıxdılar da. Səhv danışıram, Hadır Rəcəbli. Lənkəran zonası əlindən qan alır. Bütün Lənkəran, Xəzərin qırağı, abitlər hamısı sənindir. Piritonlar hamısı sənindir. Sənin ağbaşıva, axsaqqalıva, qurban olun bizim yaxşı axsaqqal, ağbirçəklərə, axsaçlılara, kişilərinə, qadınlarına. Amma sənin başındakı axsaqqala tüpürüm, üzündəki ağ tükə tüpürüm. Bu nə deməkdir? İkinci kərəmli deyirəm. Əskər səngərdə əskəri dövrü gedib orada güllə dəyib ölürsə, oğraş ermənənin gülləsindən. Bunu niyə şildirsiniz? Ölüb də bu əskəridət də. Ay şərəfsiz, gedəydi də balon 44 gün döyüşə. Ya nəvən, ya qardaşın oğlu, ya əmin oğlu. Ya bacın oğlu, niyə elə deyirsən, səhv danışıram, yalan danışıramsa, iki gündən sonra sənin haqqında böyük bir sujetlə burada çıxış eləyəsəm, həmin dediyin səslə qoyasam, məndə telefonunda bir dənə dedi ya, mən telefondan qoya bilmirəm. Haçan istəsən, Hadır Rəcəbli, Bıdır Rəcəbli, Dıdır Rəcəbli telefonunun nömrəsi var, yaz, o səsə atım sənə. Səni kimi beqeyrət deputatlar, səni kimi bir şərəf deputatlar, səni kimi nanəcib deputatlar, bizim Azərbaycan, bir ikisi var, yaxşıları var, onlardan uzaq. Səni kimi şərəfsiz beqeyrətlər bizim Azərbaycanı nə günə qoydular. Hayıb bizim Azərbaycanda ki, səni kimi 124 dənə beqeyrət ikincini çıxmanı gəlib orada bizim Azərbaycanın, 10 milyonlu Azərbaycan xalqının sözünü deyir. Sənin dediyin sözə tüpürüm, sənin çıxartdığın fərmanlara, qanunlara tüpürüm. Ay, giydirmə. 44 gündə 8 mindən çox balalarımızı şəhid verdik. Əskəriyə gedmişdilər, posta edilər. Onda ölüb də
sənin sözüdürəm, mən qələt eləyərəm o sözüdürəm, Allah onları qəni-qəni rəhmət eləsin. Bunu şirmək lazım deyil ki, səni kimi biyvəşlər, səni kimi obraşlar Azərbaycanın qatı düşmənidir. Sağ olun, əzizlər.